My Zakatala, Takdim Eder. Bir şey diyorsun getirmiş ama. Başta göre yandır onu yaşta göre. Bırak adama 5-6 kulla. Şey çekirsen yüz kar alır, kaş kar alır, göz kar alır. Et ne görünmür göz akşam. Ədviyyatı bolluq olub təzə kanalın məsuludur bu. Siz tərəfdə tapılmıyır, biz tərəfdə tapılmıyır. Cənub tərəfdə doludur bu. Adam çəkir özünü tirir, interesini hal getirir. Hələ belə şey görməmişəm, bu da təzə temadır yetim. Hala temadır yetim. Suyam qara quradan dartmaram. Bu da təzə temadır yetim.